Bu həyasız gec-tez məni evdən yola salmaq istəyir. Roket, yaxşısan? Səhmlərdən imtina edin. Zeynin o sənədləri cirib atmağa heç də vacib deyil. Vacib olan sənin qərarında. Niyə? Aliyyə dünən axşam hamısını imzalamışdı. Amma sən cırdın. Xala, nəsə bir plan hazırlayır, hə? Roket! Roket kimdir? Əbədi sevgi, 27 dekabr, saat 17-də, Dalğada. Ona nə qədər çox yaxınlaşsam, bu bizə xeyir olacaq. Doğrudan?